Yanvarın 30-da Maliyyə Nazirliyinə müraciət edən sahibkar xanım Nisbət Fərhədova biznes fəaliyyətinin məhdudlaşdırılması və sahibkarlığın inkişafına maneələr yaradılması ilə bağlı şikayət edib. Sahibkarın bildirdiyinə görə o, təsisçisi və direktor olduğu Akşin N məhdud məsuliyyətli cəmiyyətinə tütün məhsulunun idxalı üçün aksiz markasının verilməsi xahişi ilə Azərbaycan Respublikası Maliyyə Nazirliyinə ərizə ilə müraciət etmişdir. Daha sonra müraciətinə müsbət cavab verildiyindən Belarusiyanın Grodno tütün fabriki Neman açıq səhmdar cəmiyyəti ilə 13 aprel 2016-cı il tarixində müqavilə bağlamış və digər sənədlər hazırlanaraq Maliyyə Nazirliyinə təqdim edilmişdir. Lakin sənədlərin düzgün və yüksək səviyyədə olduğu bildirilsə də, ona aksiz markası verilməsindən müxtəlif bəhanələrlə boyun qaçırılmışdır. Bundan sonra aidiyyatı qurumlara dəfələrlə müraciət etdiyini deyən Nisbət Fərhədova üstündən 11 ay keçməsinə baxmayaraq problemin həll edilmədiyini bildirdi. Mənim Maliyyə Nazirliyinin birinci müavini Azər Bayramı qəbul edib, ərizə yazmışam. Ərizəsində mən ona izah eləmişəm ki, Neymanla Belarusiyayla müqavilə bağlamaq istəyirəm, evcə siqareti gətirmək istəyirəm, mənə açıq markalar lazımdır. Mən ona müqavilə bağlayayım, bağlamayayım. Yəni siz əgər açıq markaları mənə verməyəcəksiniz, mən onunla bağlamayım. O deyib 5 gün ərzində sizə açıq markalarla təmin edəcəm. Gedin xanım müqaviləsini bağlayın, prezidentimizin fərmanı var. Biz heç vaxt o fərmandan kənara çıxa bilmərik. Yəni bizə göstəriş belədir. Mən gedib müqaviləmi bağlamışam. 5 milyon dollarlıq müqavilə bağlamışam. Ayı 3 milyon ədəd aksin markalarına təmin olunması və gətirib sənədlərini Maliyyə Nazirliyinə təqdim etmişəm. O 5 gün 11 ay boyunca tamamdır. Yəni 1 ilə yaxındır. Mən hər gün gəlib gedirəm. Hər gün Maliyyə Nazirliyinə gəlib gedirəm. Bu yaxınlarda, oktyabr ayında apellyasiya şurasına müraciət eləmişəm. Hərəkət və hərəkətsizcə prezident yanında yaranmış apellyasiya şurasına. Orada mənim işimə baxılmışdı. Xüsusi göstəriş verərək Maliyyə Nazirliyinin apellyasiya şurasına göndərilmişdi. Orada da 3 noyabrda qərar çıxmışdı. Deməli, Azər Bayramov apellyasiya şurasının sədri olduğuna görə özü qərar vermişdi ki, mənim şikayətim təmin olunsun, sahibkar hüququm bərpa olunsun. Noyabrın ayı üçündən artıq tək yanvar ayının axırıdır. Bu günəcə heç kim məni qəbul eləməyib. Noyabrın axırlarında Fikrət Şirinov mənə əl telefonuna zəng eləyərək açıq markaların artıq ölkədə olmasına məruz eləmiş ki, siz gələ bilərsiniz Maliyyə Nazirliyinə, siz açıq markaları bir həftə ərzində Neymana göndərəcək. Sənədlərinizi gətirin. Mən sənədlərimi gətirəndə o mənə mənbəyi bilinməyən bir sənəd vermiş. Artıq sizinlə Neymar müqaviləni ləğv eləmişdi. Mən dedim ki, mən müqavilə müddətimi uzatmışam, təqdim elədim ki, dedi, yox. Bu sənəddən sonra mənbəyi olmayan bir sənəti dedim, sizə hardan gəlib düşüb əlvizə? Dedi ki, yoldan bir adam keçirdi, yaxınlaşdı, bunu bizə təqdim elədi. Mən dedim, axı, bu mənim sahibkar sirrimdir. Bu sizə gəlib çıxa bilməz, bir tərəfli müqavilə ləğv oluna bilməz. Dedi ki, olunub da. Ondan sonra mən müraciət elədim Neymana. Nümayəndə göndərdim, oradan arayış aldım ki, mənim müqaviləm öz bünyəsindədir, gətirib bunlara təqdim elədim. O gündən bu gündən sonra Fikrəşinovu, yəni verdiyi departamentini, sədrini görə bilmirəm. Heç kim, üç polisdən başqa heç kim məni qəbul eləmir. Sahibkarın vəkili isə mövcud problemlə bağlı şikayət ərizəsi hazırladığını və Maliyyə Nazirliyinin apellyasiya şurasına müraciət etdiyini qeyd etdi. Mən Maliyyə Nazirliyinin vəzifəli şəxslərin qanun hərəkətindən şikayəti üçün hazırlamışam. Verdim Maliyyə Nazirliyinin apellyasiya şurasına. Apellyasiya şurası qərar qəbul etmək əvəzinə məktubla eyni qaydada Maliyyə Nazirliyinin o vəzifəli şəxslərinin buna ünvanladığı cavablara uyğun bir cavab yazmışdır. Təbii, apellyasiya şurası isə qanunla qərar qəbul etməlidir və bu hərəkətsizlikdən bizim tərəfimizdən Azərbaycan Respublikası Prezidenti yanında apellyasiya şurasına şikayət verilmişdir və apellyasiya şurası tərəfindən qərar qəbul edilmişdir ki, və həmin qərarda da birbaşa Maliyyə Nazirliyi apellyasiya şurasına birbaşa göstəriş verilmişdir ki, bəs araşdırma aparılsın, vətəndaşın şikayətinin qanunu olub-olmaması və şəxsi hərəkətin qanunu ilə bağlı qərar qəbul edilsin.